Yayılması qanunla qadağan edilmiş informasiyanı ictimailəşdirən şəxs həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, bir neçə gün əvvəl Baş Prokurorluq tərəfindən şəxsi və ailə həyatına aid sirr olan məlumatların, istintaq sirrinin zorakılıq və qəddarlığı təbliğ edən və ya cinayət əməllərinə haqq qazandıran informasiyaların yayılmasının yol verilməzliyi barədə müvafiq xəbərdarlıq verilməsinə baxmayaraq, bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən qeyd olunan qanuna zidd davranışlar davam etdirilmişdir. Belə ki, vətəndaş Xəqani Hüseynovun Telegram informasiya ehtiyatında Xaqocan adı ilə qeydiyyatdan keçdiyi səhifədə informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında Azərbaycan Respublikası qanununun tələbləri pozularaq internet informasiya ehtiyatında yayılması, qadağan edilən informasiyanın yerləşdirilməsi faktı üzrə Baş Prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsində araşdırma aparılmışdır. Araşdırma zamanı qeyd olunan səhifədə Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə istintaq olunan cinayət işi üzrə istintaq sirrini təşkil edən zərər çəkmiş şəxs Ayşən Kazımovaya aid şəxsi və ailə sirrini açıqlayan, o cümlədən zorakılığın təbliğinə dair qanunvericiliklə yayılması qadağan edilən məlumatların yer aldığı bir neçə video görüntünün ictimailəşdirilməsi müəyyən edilmişdir. Xəqani Hüseynov barəsində İnzibati Xətalar Məcəlləsinin 388.1.1-ci maddəsi ilə internet informasiya ehtiyatında və yayılması qadağan edilən informasiyanın yerləşdirilməsi, habelə belə informasiyanın yerləşdirilməsinin qarşısının alınmaması inzibati xəta haqqında iş üzrə icraat başlanaraq toplanmış materiallar baxılması üçün aidiyyatı üzrə Suraxanı rayon məhkəməsinə göndərilmiş və məhkəmənin qərarı ilə sonuncu 10 gün müddətinə inzibati qaydada həbs edilmişdir. Odur ki, media subyektləri və sosial şəbəkə istifadəçilərindən cinayət işləri üzrə məlumatları ictimailəşdirən zaman həssaslıq nümayiş etdirməklə qanunvericiliyin tələblərinə riayət etməyi, rəsmi qurumla dəqiqləşdirmə aparmadan məlumatların yayılmasından çəkinməyi xahiş edirik. Qeyd edək ki, Xaqocan TikToker kimi tanınır. Xatırladaq ki, 2002-ci il təvəllüdlü Hüseyn Kazımov iyulun 23-ü saat 07 radələrində 2002-ci il təvəllüdlü həyat yoldaşı Ayşən Kazımovanı yaşadıqları mənzilin pəncərəsindən yerə atdığına görə şübhəli bilinir. TikToker isə Ayşənin yerə yıxılan zaman lentə alınan görüntülərini sosial şəbəkələrdə paylaşmışdı.